Qaraciyər bədən üçün əhəmiyyətli vəzifələri olan bir orqandır və fəaliyyəti olduqca müxtəlifdir. Bəs qaraciyərinizin vəzifələri lazımi qaydada yerinə yetirmədiyini necə anlaya bilirsiniz? Dostlar, videomuza keçməzdən öncə kanalımıza abunə olmağı unutmayın. Dəstəyiniz mənim üçün çox önəmlidir. Qaraciyər yediyimiz qidalardan faydalı maddələri almağımızı təmin edir. Eyni zamanda zəhər və alkoqol kimi qandakı zərərli maddələri tənzimləyir. Əgər qaraciyər toksinləri tullantılara çevirməsə, fəaliyyətin yerinə yetirmədiyinə dair bədənə müxtəlif xəbərdarlıq siqnalları göndərəcək. Qaraciyərinizin sağlamlığından əmin olmaq üçün sizə 6 əlamət təqdim edirik. Fikir dolaşıqlığı. Qaraciyər həddindən çox yükləndiyində qan uyğun şəkildə filtrlənməz. Bu halda toksinlər beyinə çata bilər. Şuur bulanıqlığı, qərar vermədə çətinlik kimi əlamətlər ard-arda ortaya çıxar. Hipoqlisemiya, qan şəkərinin azlığı. Qaraciyər qandakı qlikoza səviyyəsini davamlı şəkildə idarə edər. Əgər qaraciyər yığılmış qlikozanın qan dövranına ötürməzsə, qandakı qlikoza səviyyəsi aşağı düşər. Nəticədə də qan şəkəri enər və özünüzü yorğun hiss etməyə başlayarsınız. Hormonal pozuntu. Qaraciyər estrogen və testosteron kimi cinsi hormonları da tənzimləyir. Qaraciyər fəaliyyətini itirməyə başlaması ilə libido düşüklüyü, hormonal tarazsızlıq və menstruasiya öncəsi gərginliyin artması kimi problemlər ortaya çıxar. Ani duyğu dəyişikliyi. Qan uyğun şəkildə filtrlənmədiyində toksinlərin beyinə çatma riski artır. Beyin sağlığına mənfi təsir edən bu vəziyyətdən sonra hafizə problemləri, duyğusal bağlanmalar da artar. Qayğı və depressiya qaraciyərin bu vəziyyətindən qaynaqlı ola bilər. İmmunitet sistemində pozuntu, tez-tez soyuq dəymə və digər infeksiyalara tutulmaq, C vitamini qəbul edərək yox ediləcək bir vəziyyət olmaya bilər. Qaraciyər sağlamlığı güclü bir immunitet sistemi üçün lazımdır. Yəni, qaraciyəriniz nə qədər sağlamdırsa, viruslar və bakteriyalarla o qədər yaxşı mübarizə aparacaq. Yuxu apnesi. Yuxu apnesi, yuxu əsnasında 10 saniyədən çox çəkən nəfəs dayanmasına səbəb olan bir xəstəlikdir. Yuxu apnesi yaşayanlar adətən yüksək səslə xoruldayırlar. Günümüzdə aparılan araşdırmalar qaraciyər yağlanması və yuxu apnesi arasında bir bağlantı olduğu doğruldur. Qaraciyər sağlamlığı üçün məsləhətlər. Qaraciyərin yaxşı çalışması üçün əvvəlcə qidalanma vərdişlərinə diqqət etməlisiniz. Daha az fruktoza qəbul edilməlidir. Qazlı içkilərdən uzaq durulmalıdır. Daha çox yaşıl yarpaqlı tərəvəzlər yeyilməlidir. Spirtli içkini tərk edilməli ya da minimuma endirilməlidir. Yumurta, sarımsaq, soğan kimi sülfür tərkibli qidalar qəbul olunmalıdır. Çünki onlar qaraciyəri təmizləməyə köməkdir. Dostlar, sonda bir xahişim də var. Videonu paylaşmağı, fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Hər zaman sağlıqlı qalın.